Sakla. Salam aksakal. Ara bile inşallah. Sənədlərin var? Əliyev Əhməd Həsən Ağaoğlu Azərbaycan Qubadlı rayonu Dəmirçilər kəndi Bakı qeydiyyat Burada nə edirsən Əhməd dayı? Evimə gedirəm O tərəfdə ev yoxdur axı Yurt yeridir də İndi bu ərazilərə giriş qadağandır. Həm də təhlükəlidir, özünüz bilirsiniz də. Hər an hər şey ola bilər. Razıyım. Amma vaxt elə gec keçir, elə sürünür. Bilmirəm, görə biləcəm ya yox. Görərsiniz, axsaqqal, inşallah. Amma indi olmaz. Mən sizi hərbi hissəyə aparmağa məcburam. Miriyev, axsaqqala kömək elə. Oldu. İqtisadi məsələlərin həllində, ölkəmizdə həmrəliyin və birliyin möhkəmlənməsidir. Güc toplumuz bu gücü dəmir yumruq formasına gətirdik və düşmənin belini və bugün biz yeni realistik. Əgər hətta bir bundan əvvəl bizə bəziləri deyirlər ki, siz mövcud olan reallıqla barışın, bugün mən deyirəm, Hər kəs mövcud reallıqla barışmalıdır və noyabrın 10-da imzalanmış bəyanata əgər kimsə müdaxilə etmək istəsə, bizim sərt mövqeyimizi görəcək. Əhməd kişi, bugün burada qalacaqsınız. Narahat olmayın, indi sizə çay, çörək nə lazımdırsa gətirəcək elə. Səhər tezdən də yola salacağım bak. Sən gərək mənə icazə verəydin. Gedib yurdumu görəydin. Olmaz ey Əhməd dayı. İndi çox təhlükəli. İnşallah torpaqlarımız təmizlənsin, ondan sonra yaxınlarınızla gələrsiniz, buraya istəyən yeri gedərsiniz. Yaxşı, mən getməliyəm. Bax, siz də özünüzü qoruyun, əlbəttə. Uğur olsun. Sağ olun.
Danışır Bakı. Bugün 21 may 1986. ildir. Səhər konsertimizə başlayırıq. Oxuyur Xan Şuşuniski. Qodan səni şəkərlədə bən yalaram. Qodan səni şəkərlədə bən yalaram. An işirəm səni məhmək günlərəm. Ay qodan günlərəm. Ay qodan günlərəm. Salam, Əhməd əmi. Necəsən? Gedibləri ilə çatdırdım. Hastalarımıza şefa ve acil inayet eyle. Amin. Allah'ım.
nənə, mənə bir nağıl da danışdı. Yatmadın sən? Yuxum gəlmir. Valla, daha nağıl qalmadı. Hamısını danışmışam sənə. Daha uydurmağa da bir şey qalmayır. Yat, quzum. Onda mən ulduzlara baxıram. Mənim nənəm deyərdi ki, bu dünyada hər kəsin öz ulduzu var. Səninki hansı? Ən böyüsü.